Branding ve karperatif stil veya karperatif üslup aslında brandingin ne olduğunu belki de birçoğunuz bilirsiniz. Bir markanın yaratılmasının esasını taşıyır branding. Branding sözü, branding nedir? Brand sözü, branding aslında bu sahe, indi bugün danıştığımız ders bir növ marketingin bir koludur. Lakin tabii ki burada grafik dizayn için de, grafik dizaynçılar belə deyir, dizaynerler için de önemli sahelerden biridir. Çünkü brandingi yaradanlar, belə deyir, branding fikrini verenler marketologlar olsa belə, brandingi yaradanlar grafik dizaynerlerdir. Ve brandingin esası elə dizaynın özündədir. Brand sözü ingiliseden tərcümədə ad, işarə və simvol mənasını verir. Brand inşaatı və branding belə deyək, iki fərqli sahə var. Brand inşaatı, brand building, brandin yaradılması, sırf hansı ki biz danışdıq ki bu işi marketologlar görür, yəni həmin brandin yaradılması işinə marketing sahəsi baxır. Və branding isə brandin yaradılması və inkişaf etdirilməsi prosesidir. Yəni artıq branding işini isə grafik dizaynerlər görür. Yəni branding building-i marketologlar yaratdı. Bunun rəngləri necə olmalıdır? Psixoloji baxımdan nələrə təsir göstərməlidir? Necə, hansı sahələri olmalıdır? Və branding anlayışı isə artıq brand building mərhələsindən keçmiş bir markanı yaratmaq isə dizaynerlərin artıq üstünə düşən vəzifədir. Branding anlayışı aktiv tətbiq edilməsi orta əsrlərdən meydana gəlib. Və burada da qeyd etmişəm uzun-uzadı bu cümlələri ki, siz rahatlıqla oxuyasınız, başa düşəsiniz ki, branding nədir? Çünki biz hər bir sahəni öyrəndiyimiz, yəni həm grafik dizayn sahəsinə aid, bizim ümumiyyətlə gördüyümüz dərslərdə marketing sahəsinə aid olan bir çox, belə deyək, sub sahəni, alt sahəni biz öyrənəcəyik. Hansı ki, çünki dizayn sahəsi marketing sahəsi ilə həmişə iç-içə olan bir sahədir. Biz həmişə marketing sahəsinin ilə birlikdə işləyirik və onu qeyd edeyim ki, hər bir şirkətdə demək olar ki, bir çox şirkətdə, xüsusilə Azərbaycanda bu belədir, grafik dizayn sahəsi olan, grafik dizaynerləri olan kəslər yəni, həmin şirkətin marketing şöbəsində işləyirlər. Yəni, hər hansı bir grafik dizaynerdən soruşsanız ki, məsələn, hansısa şirkət, hansı departamentdə işləyirsiniz. O deyəcək ki, biz marketing departamentində işləyirik. Çünki marketing özü özlüyündə çox böyük bir sahədir, geniş şaxəli bir sahədir və dizaynerlər də həmin sahənin içində olan ən əhəmiyyətli, ən mühüm işçilərdən biridir. Buna nümunə kimi əslində Azərbaycanda mən işlədiyim şirkətlərdən trading şirkəti var, investas şirkətin nümunə göstərə bilərəm. Investas şirkətin içində grafik dizaynerlər və eyni zamanda advertisementlar işi ilə məşğul olan, advertisement işi ilə məşğul olan, reklam işi ilə məşğul olan bütün işlərin hər biri marketing departamentinin tabeliyində idi. Və əslində bu düzgündür, yəni ki, səhv də deyil, ayrılıqda da işləyə bilər təbii ki və ya marketing departamentinin içində də işləyə bilər. Bu artıq yəni, hədəfin nə olduğu, iş missiyasının və vizyonun olduğu ilə bağlı olan məsələlərdir. Belə deyək, burada da qeyd etmişəm, branding bu marketing sahəsinə aiddir və grafik dizayn sahəsinə aid olan qollarını biz hal-hazırda sizlə birlikdə öyrənəcəyik. Branding anlayışı, dediyim kimi, orta əsrlərdə meydana gəlib, lakin belə deyək, həmin dövrlərdə, orta əsrlərdə insanlar belə deyək, öz brandingini, markasını xüsusi möhürlə nişanlayırdılar, sənətkarlar. Məsələn, aydın demək olsa, məsələn, 1500-cü illərdə sizə daha aydın olsun deyə deyirəm. Yəni, əslində, branding
necə ortaya çıxır, mən onu demək istəyirəm. Hər hansı bir padşah, məsələn, məktub göndərəndə fərqli bir yerə onu möhürlüyürdü, mum ilə möhürlüyürdü, öz möhürünü vururdu. Bu da əslində öz bir brandingdir. Yəni, branding anlayışının ortaya çıxması deməkdir. Çünki o artıq öz möhürünü vururdu, öz imzası və onu təmsil edən bir simvol var. Və bu da onun nişanı, möhürü sayılır, brandi sayılır. Yəni, bu branding deməkdir. Lakin brandingin çiçəklənməsi 20-ci əsrin ikinci yarısına təsadüf edir. Bu zamanda bazarda çoxlu sayda bənzər məhsullar meydana gəlir və bu məhsulları bir-birindən ayırd eləmək üçün xüsusi adların verilməsi önəm daşıyır. Məsəl üçün, nümunə kimi göstərə bilərəm ki, biz kartof fri yeyirik. McDonald's-ın da kartof frisi var, Burger King'in de var veya KFC'nin de var. Ama her biri farklı brandin altındadır, farklı markanın altındadır. Yani bu McDonald's'ın kartof frisidir, bu Burger King'in de. Yani bu zaman eyni məhsulun, bu da məhsuldur, eyni məhsulun artık farklı brandler çok sayılı, brandler arasında çıkması bu brandingin inkişafına getirip çıkarttı. Branding yani kısacası istehlakçıların tələbatı olan məhsula veya xidmətə imic yaratmak için hayata geçirilen bir tedbirdi, belə deyə, bir hadisədir ve həmin markanın branding bir markanın idarə olunması deməkdir. Yani daha sadə dillə desəm, indi bu dəqiqə günümüzdə on minlərlə, yüz minlərlə belə deyək, növ avtomobil var, amma hər biri fərqli marka, fərqli imic altında bazara çıxarılır. Mercedes, BMW, Volkswagen, Renault vesaire. Yəni bunların hamısı artıq fərqli brend deməkdir, amma halbuki gördükləri əslində iş eynidir. Məhsul eyni bir məhsuldur. Təbii ki, burada model fərqi ola bilər, dizayn fərqi ola bilər. Yəni, söhbət bundan gedmir. Və bunların hamısının artıq fərqli bir imicdə, fərqli bir xarakterdə bazara çıxarılması branding adlanır. Qrafik dizaynda bəs branding nədir? Brandingin yaradılmasının ən yekun mərhələsi verbal və vizual elementlərini özündə birləşdirən, gələcək işləri reqlamentləşdirən, belə deyək, hər bir şeyi standartlaşdıran, standart oturan və şirkətin gündəlik iş prinsipini təyin edən, həmçinin şirkətin fəlsəfəsini, dəyərini və markasını, brendinin mahiyyətini izah edən sənədlər toplusudur. Yəni bu branding, grafik dizayn sahəsində. Ve grafik dizayn sahəsində həmin bu şirkətin belə deyək, bütün bu xarakteristikasını, mahiyyətini və dəyərlərini, fəlsəfəsini izah etmək üçün iki məhsuldan istifadə olunur, iki sənəd toplusundan istifadə olunur. Bunların biri brand book'dur, diğeri isə təlimatdır, yəni ingiliscə desə brand book və quiet line. Brand kitabı, yəni marka kitabı və təlimat kitabı. Bunlar iki məhsuldur ki, artıq sırf grafik dizayn sahəsində, branding sahəsində grafik dizaynerlərin görəcəyi işdir. Bəs Brand Book nədir? Brand Book bütün belə deyək, şirkətin əsas atributifləri, identifikasiya elementlərinin izahıdır. Yəni şirkətin, belə deyək, şirkətin deməyək, markanın, yəni şirkət burada tamamilə yanlış səslənir. Həmin markanın, məsələn McDonald's, onun mahiyyəti, mövqeyi, missiyası, fəlsəfəsi, dəyərləri və individuallığı, bunların hamısı identifikasiya elementləri adlanır. Bu sənəd brendin bütün ideoloji elementlərini sistemləşdirmə, kompleks şəkildə formalaşmış təsvirini yaratmaq, həmçinin məhsulu tam şəkildə anlaşılması və istifadə olmasını tövsiyəsidir. Belə deyək, Brand Book eyni zamanda həmin markanın öz hədəf kütləsinə, öz müştərilərinə müraciətin əsas kanalları və üsulları və brendin müxtəlif kommunikasiya vasitələrinin istifadə metodlarını təsvir olunur burada. Biz gələcəkdə, belə deyək, bir neçə Brand Book artıq praktika dərslərimizə keçdiyimizdə bir neçə Brand Book
nümunələri görəcək. Bu brandbook üzərindən belə deyək, müəyyən belə deyək, necə deyək, praktiki olaraq üzərində işləyəcək müəyyən fikirlər formalaşacaq bizdə. Yəni loru dildə izah eləsəm brandbook nədir? Şirkətin deyək ki, hər hansı bir logosu var. İndi bu quiet line-a keçəndə mən izah eləyəcəm, hansı ki time təlimat kitabçasına keçdiyimizdə. Brandbook-da şirkətin logosu, şirkətin rəngləri, şirkətin hər hansı bir müəyyən yazı stili, tipografiyası varsa tipografiyası. Bunların hamısı əks olunur, amma onların necə düzəldiyi və ya nə ilə düzəldiyi, belə deyək də, nədən fikir alındığı tam olaraq yazılmır. Sadəcə həmin rənglərin psixoloji anlamları, həmin logonun mənası nədir, belə deyək, o tipografiyanın psixoloji mənası, yəni bunlar haqqında ümumi məlumat, şirkətin fəlsəfəsi və şirkətin fəlsəfəsinə uyğunluğu, şirkətin missiyası, şirkətin missiyasına uyğunluğu, bunların mahiyyəti nədir, hansı ölçüdə istifadə olunur, necə olur və s. Yəni bunlar haqqında ümumi məlumatdır brandbook. Bir də bizim təlimat kitabçamız var ki, əslində bir çox hallarda quiet line brandbook-un içində olur. Yəni biz bunu normalda, məsələn Azərbaycanda indiyə qədər hər hansı bir işdə mən təlimat kitabçası hazırlamamışam. Yəni quiet line hazırlamamışam. Sadəcə brandbook hazırlamışam və brandbook-un içində quiet line özü də olub. Amma Avropada, Amerikada və digər bir çox ölkələrdə şirkətlər quiet line və brandbook-a həmişə ayrı tələb edirlər. Yəni siz gələcəkdə Avropada işləsəniz və ya Amerikada işləsəniz, sizdən əgər şirkətin branding ilə bağlı iş tələb etsələr, mütləq şəkildə siz brandbook-a ayrı və təlimat kitabçasına, quiet line-a ayrı işləməyə məcburiyyətdəsiniz. Yəni, burada elə tələb olur. Məhz təlimat nədir? Siz Azərbaycanda işlədiyinizdə də görəcəksiniz. Yəni, brandbook, Azərbaycanda tək anlayış var ki, sizdən tələb edirlər ki, mənim şirkətim üçün branding elə və ya hər hansı bir şirkət rebranding eləyə bilər. Rebranding nədir? Hazır bir markanın, brandin yenidən formalaşması, yenidən təkmilləşdirilməsi, dəyişdirilməsi. Bu rebranding adlanır, adından da göründüyü kimi, yəni yenidən brandləşmə. Bu yaxınlarda hətta deyərdim ki, 1-2-3 ilin söhbətidir. Bağdan belə deyək, şirkəti mi deyim, yoxsa nə deyək, brendi var idi. Bu hansı ki, meyvə şirələri və müxtəlif mürəbbələr satırdı həmin şirkət Azərbaycanda, indi də satır səhv eləmirəmsə. Həmin şirkət rebranding etdi, yəni ki, logosunu tamamilə dəyişdi, rəng çalarlarını dəyişdi. Əvvəl daha yaşıl rəng, qırmızı rəng qarışığı bir logosu var idi və belə deyək, daha əlvan rənglərdən, daha parlaq rənglərdən istifadə edirdi. Düzdür, daha qarışıq idi etiketləri və digər çap məhsulları. Və rebranding etdi, sadəcə qırmızı və fil dişi rəngindən istifadə edir, daha solğun, qırmızı da deməyək, bordo rəngi, qırmızının daha biraz tünd rəngi və fil dişi rəngi. Rebranding etdikdən sonra daha solğun rənglərə keçdi, logo daha sadə logoya keçdi. İndi biz logolar haqqında da danışacaq, sizə onunla bağlı da izah eləyəcəm. Sadəcə bir tipografik yazı, bağdan yazısı var, yəni logosunda. Bu bütün etiketlərini dəyişdi və bu işləmin hamısı rebranding adlanır. Təbii ki, rebranding çox bahalı bir xidmətdir həddindən artıq. Çünki sizin hal-hazırda bazarda olan bir logonuz var və sizin etiketləriniz var. Bütün bazar sizi həmin rənglərlə tanıyır və siz artıq yeni rənglərə keçid edirsiniz, yeni logoya keçid edirsiniz. Yeni etiketlər və yeni reklam afişləri, reklam billboardları, reklam posterlərinə keçid edirsiniz. Bu artıq bahalı bir şeydir, çünki əlinizdə olan bütün hər bir şeydən imtina edib
tamamıyla sıfırdan yenisini yaratmak mecburiyetindesiniz. Ve insanlar artık sizi evvelki brand ile tanıyır. Çünkü biz yadınızdaysa renk psikolojisinden danıştığımızda Apple'ın uğursuzluğundan danışmıştık ki Apple yeni ilde yeni iMac'lar pazara çıkarttı ve tek boz olmak mecburiyetinde değil, tek rengi olmak mecburiyetinde değil. Six Difference, farklı düşün şuarıyla pazara çıktı ve kırmızı, sarı, yeşil renklerde, göy renkte pazara çıkarttı ve insanlar da bu yani belə deyək, orijinal olmama fikri oyatdı ve bu uğursuzluğa getirip çıxartdı. Eyni zamanda rebrandingin de böyle bir tehlikesi var ki, insanlar artık yeni renk ile, yeni renklerin psikolojisiyle insanlara təsir etmeyi bacarmalıdır. Bu da pahalı bir işdir. Müddət tələb edən bir işdir. Ve reklam büdcəsi çok büyük büdcələr tələb edən, reklam için çok büyük büdcələr tələb edən bir işdir. Söhbət çox belə deyək, başqa mövzulara uzatmadan yenidən dönək biz təlimat məsələsinə. Onu qeyd etmişdim ki, yəni Azərbaycanda təlimat əslində brandbookun içində tələb olunur və brandbook dediyimizdə əslində hamısı bunları nəzərdə tutulur, amma təlimat əslində başqa bir şey. Təlimat nədir? Bu sənəd əslində vizual identifikator deməkdir. Yəni müxtəlif informasiya kanallarının düzgün tətbiq olunma prinsiplərinin əks olunur bu təlimat kitabçasında. Yəni nə deməkdir? Az öncə də vurguladığım kimi, yəni brandbook da nə olur? Logo, rənglər, tipografiya. Burada isə həmin tipografiya hansı tipografiyadır? Burada təlimatda aşağıdakılar daxildir deyə qeyd eləmişəm. Firma nişanı, logo və blok, firma nişanı və logotipin yaradılması sxemi. Yəni bu logotip necə yaradılıb? Məsələn, deyək ki, az öncə səhv etmirəmsə, Zümrüt xanım dedi ki, yəni bir logo yaratmışam. Travel blog Evet, ben de olarak. düşünüyorum. Yani travel blog için bir diğer hanım var orada, kız var ve etrafında diye ki Eyfel güllesi, Pisa güllesi vesaire. Yani ki bu logonun yaratılma mahiyeti nedir? Demeli bir Eyfel güllesinden istifade olunup bir Pisa güllesine ve bir de kadın olarak bir element koyulur Bir de oraya. Yani əlavə olaraq deyim ki, əlində fotoaparat var və belində sumka var. Yəni rüksət. Okey. Demek istediğim nedir? Demek ki, təlimat kitabçasında siz bu logotipin yaradılması için istifadə ettiğiniz bütün elementleri orada qeyd edirsiniz. Deyirsiniz ki, mən fotoaparatdan, sumkadan, kadından, Eyfel gülləsindən istifadə etmişəm. Ve bu logonun neticede bu elementlerden elde ettiğim logo da budur. Ve bu təlimatda qeyd olunan logonun ölçüləri normalda hansı ölçülədir? Dimensions, ne olduğunu unuttum. Yani proporsiyaları, belə deyim daha da. Yani logonun proporsiyaları nədir? Bu hansı proporsiyalarda istifadə olunmalıdır? Ve eyni zamanda bu logonun mahiyyəti burada yazılmıyor. Yani mahiyyəti dediğimizde logo neyi ifade edir? Bu artık brandbook'da yazılır. Yani bu logo onu ifade ettiği şey budur. Ve bu firma nişanı ve logotipin yaranması sxemi buydu. Firmanın rəngləri ve şriftleri, burada artık hansı rənglər istifadə olub, bu rənglərin psixoloji mənaları nələrdir, nəyə görə bu rənglər seçilib, bu rənglərin markaya təsiri nədir, markanın yani ümumi rənglərindən üst üstə düşür, düşmür. Vesaire yani bütün bunlar ve tipografiyada da aynı zamanda tipografiyanın düzgün ölçüleri hansı tipografi olduğu hansı şrift olduğu onun düzgün ölçüleri yani düzgün ölçülerde de nece düzgün istifadə olunmalıdır, harda istifadə olunmalıdır, o yok. Yani o brandbook'dadır. Yani düzgün ölçüler diyende diye ki her hansı bir S şriftin içinde S hərfi var veya E hərfi var veya R hərfi var. Onun R hərfinin mesela diye ki alt çıxıntı hissəsi nə qədər olmalıdır, uzunluğu nə qədər olmalıdır, E necə olmalı, L nətər olmalı. Yəni bunların hamısı bir-bir qeyd olunmalıdır təlimat kitabçasında.
bunun diye ki bir neçə tipografiya keçəndə məlumat vermişdim səhv etməmsə, bir neçə tipografik növ var ki, bunlar italikdir, bolddur, regulardır, narrowdur və s. Yəni nə deməkdir? İncə, normal, regular, normal, bold, qalın və italik isə yana əyilimli deməkdir. Bundan başqa bold, italik falan bunlar qarışıqlardır. Yəni bu logoların italik olaraq, əyimli olaraq necə yazılmaq, düzgün yazılışı necədir, bold olaraq necədir, incə, narrow olaraq necədir. Yəni bunların hamısı bir-bir təlimat kitabçasında qeyd olunur. Və bunların hamısını qeyd edən qrafik dizaynerdir. Çünki çəkir, cızır və qeyd edir. Logonun işgüzar sənədlərdə və reklam vasitələrində yerləşdirilməsi, yəni mütləq dərəcədə burada qrafik dizayner qeyd edir ki, logo hansı fon rənglərdə istifadə oluna bilər. Yəni bu artıq rəng psixologiyası ilə bağlı nüanslardır. Yəni əgər bizim logomuz deyək ki, sarı çalarda bir logomuz var, deyək ki, bu çaları biz qırmızı rənglə istifadə edə bilərik, narıncı rənglə istifadə edə bilərik, qara rənglə istifadə edə bilərik. Məsələn, orada qeyd olunur ki, bu logo məsələn yaşıl arxa fonlu yerlərdə istifadəsi düzgün deyil. Nəyə görə düzgün deyil? Yəni bunları qeyd olunur. Ya mavi rəngdə olan rəng çalarının arxa fonda istifadəsini məsləhət görmürəm, nəyə görə məsləhət görmürəm. Bunların hamısı rəng psixologiyası baxımından təlimatda qeyd olunur və harda istifadə oluna bilər, necə istifadə oluna bilər. Və bundan başqa təlimatlar, təlimatın həcmi brendin miqyasından asılı olaraq dəyişir. Yəni, brend nə qədər böyük bir brend olarsa, yəni söhbət bundan gedir, təlimatın həcmi də ona görə böyük olacaq. Və biz daha öncəki dərslərdə dəfələrlə danışmışam bunu, dəfələrlə məndən eşitmişsiniz. Kooperativ stil və kooperativ üslub demişəm dəfələrlə. Bunun nə olduğu bəlkə də sizə maraqlı gəlib. Və demək olar ki, bu təlimatda göstərilən bütün vizual elementlər bütünlükdə markanın kooperativ stili və ya kooperativ üslubu fərqi yoxdur. Kooperativ stili adlandırılır. Yəni bütünlükdə firmanın nişanı, firmanın logosu, firma bloku, firmanın rəngləri, firmanın şriftləri, tipografiyası, bütün bunların hamısı bütünlükdə kooperativ stil adlanır. Belə, yəni təlimat və brand book bizim branding sahəmizdə, marketing sahəmizdə olan əsas işlərimizdən biridir. Və indi biz logodan danışırıq, logodan danışdıq və logodan davam edəcəyik. Logo nədir? Logo marka üçün önəmi nədir? Yəni biz təlimatın içində logodan danışırıq. Yəni logo olmalıdır. Logo şirkətin kooperativ stilinin ən önəmli ünsürüdür, ən önəmli elementidir. Yəni bir logo şirkəti təmsil edən ən önəmli vizual elementdir. Və burada da qeyd etmişəm, yəni logo nə üçün önəmlidir? Marka üçün nəyə görə önəmlidir? Çünki logo müştəri sədaqəti üçün önəmli amildir. Araşdırmalara görə uğur qazanmış markalar markalara qarşı daha sədaqətli olurlar. Yəni hər hansı bir markanın, hər hansı bir dəyərin əgər loqosu varsa, həmin marka daha loyal olur. Daha insanlar tərəfindən üstünlük verilən tərəf olur. Yəni iki, belə deyək ki, siz gedirsiniz, bu əslində psixoloji bir məqamdır. Siz gedirsiniz, deyək ki, avia bilet almağa, hər hansı bir avia kassaya. İki yan-yana avia kassa var, xüsusilə Səməd Vurğun parkının yanında, yəni bu avia kassalar doludur. Birinin üzərində yazıb avia bilet, yəni hər hansı bir loqosu yoxdur, hər hansı bir kooperativ üslubu yoxdur. Həmən yanında da yazıb Green Travel, nə bilim, USA. Qəşəy bir dənə loqosu var, üstündə bayrağla, nə bilim, yarpağı üstündə bir dənə təyyarə gedir. Siz istərsəniz psixoloji olaraq həmin yerə girmək məcburiyyətində olursunuz. Çünki həmin yer sizin ağlınızda daha bahalı görünür. Yəni necə bahalı? Şey olaraq, marka olaraq bahalı görünür. Ruslar demişəm, daha bağatı görünür. Yəni daha sizin üçün loyal görünür, daha sədaqətli olur.
Ona göre de yani insanların tanınmasına yaddaşlarda qaldı. Yani elədir, insan elədir. Yadında saxlayır ki, bu o həmin loqoydu da, həmin şirkətdir. Mütləq şəkildə. Yəni siz gedirsiniz hər hansı bir yerdən kofe alırsınız. Kofe deyək ki, adi bir qarışıq qabda kofe take away edirsiniz, götürdünüz, içirsiniz. Yəni əlinizdə kofe tutmuşsunuz. Bir də Starbucks-dan kofe alırsınız, üstündə yaşıl loqosu var. O insanlar o loqonu görən kimi, yəni avtomatik olaraq əlinizdə onu görəndə bilinir ki, bu Starbucks-dır. Yani siz artık daha vacib bir markadan alışveriş etmişsiniz. Yani logonun əhəmiyyəti bir marka için budur. Ve logonun müxtəlif növləri var. Biz bu logo növlərindən danışacağız bu günləri. Grafik dizayn üslubları olduğu kimi grafik dizaynda logolarında müxtəlif üslubları var. Müxtəlif növləri var. Birinci növ monogram adlanır, yəni logo növü. Aşağıda nümunələr də paylaşmışam, siz başa düşəsiniz. Məsələn, Fendi, Chanel, Louis Vuitton, HP kimi, LG kimi, Gucci kimi markaların monogram logo növündən istifadə edirlər. Bu tip logolar uzun adların qısaldılmış formasıdır. 200 sözün sadəcə baş hərflərindən istifadə edirlər və bu tipdə 200 sözdən istifadə etməklə artıq monogram logo yaratmış olurlar. Monogram logoda istifadə olunan şrift də böyük rol oynayır. Burada mütləq dərəcədə təkcə belə deyək, həmin logolarda istifadə olunan 2-3 baş hərf söz və ya bir hərfin birləşməsi, bir hərf və s. Yəni bundan əlavə də həmin markanın adı da mütləq dərəcədə yazılır. Məsələn, burada biz Chanel-də görə bilərik. C hərfidir. Sadəcə İki C hərfi bir-birinə əks dayanır və altında da Chanel olaraq yazılır. Və ya Fendi də iki F hərfidir. Bir-birinə yenə də tərs olaraq dayanıb Fendi yazılıb. Yəni bu tip loqolar monogram adlanır. Louis Vuitton'da da eyni zamanda L və B hərfləri var. Yəni bundan başqa HP-də də biz yenə də H and P sözünü görə bilirik. Bu tip loqolar monogram logolar adlanır və bu logolarda istifadə olunan tipografiya çox önəmlidir. Yəni unutmaq olmaz ki, logonun təməl ünsürlərindən biri tipografiyadır. Biz tipografiya təlimində keçdiyimizdə qeyd etdik ki, tipografiyanın da insanlar üzərində müəyyən psixoloji təsirləri var. Yəni bunu nəzərə alaraq bu tip logolar düzəldə bilərik. Və günümüzdə deyərdim ki, əslində monogram logolar çox geniş yayılmış logo növüdür. Demək olar ki, mən deyərdim ki, dünya bazarının 50%-dən çox şirkəti monogram logodan istifadə edir. Logotip bizim çox eşitdiyimiz bir sözdür. Logo ilə logotip sözünü çox vaxt belə deyə bir-biri ilə qarışdırır insanlar. Yəni, xüsusilə də bu sahə üzrə məlumatı olmayan insanlardan söhbət gedir. Logotip əslində logonun bir növüdür. Monogram logoya çox bənzədilir. Sadəcə burada olan logolar ümumilikdə, yəni hər hansı bir şriftdən istifadə olunmur. Burada olan logolar sırf həmin markanın öz adını bütünlükdə əhatə edir. Yəni monogram logoda necə idi? Sadəcə deyirdi ki, müəyyən bir hərf və ya bir neçə hərf toplusundan logo ərsəyə gətirilir və logonun, markanın adı qeyd olunur. Amma logotipdə isə markanın adı bütünlükdə logoya əks olunur. Və bu logotip adlanır, markanın adından ibarət olan logo. Məsələn, aşağıda nümunələr göstərilib Disney, Coca-Cola, Skype, NASA, Google kimi. Yəni bu tip logolar ən populyar nümunələrdir. Əgər markanın adı yadda qalandırsa, logotip insanlar üçün, marka üçün ən uyğun belə deyək, logo növüdür. Məsələn, Coca-Cola kimi, yəni çox həm deyim baxımından yadda qalan bir addır, həm də loqosu çox yadda qalandır. Belə, yəni Google və ya Google-da həm deyim baxımından, tələffüz baxımından çox rahatdır. Ona görə də sırf belə deyə, logotip olan logo növündən istifadə edir. Növbəti
bizim logo növümüz Pictorial logodu. Yani burada ikon olarak da bilinir. Bu logolar sadece belediye müeyyen bir elementten ibaret olur. Sadece grafik esaslıdır. Yani grafik çizilir. Yani çizme kaynağı şekilini çekmeyle yani ersaya getirilir. En meşhur misal burada qeyd etmişim. Apple şirketinin logosunu göstermiyorlar. Sadece almadı. Dişlenmiş bir alma logosudur. Yani her hansı bir Apple sözü veya diğer bir element yoxdur. Pictorial logolarda markanın adı deyil, onu təmsil edən müəyyən elementlər təsvir olunur. Məsəl üçün Twitter kimi, Apple kimi, Pepsi kimi və ya Olympic Games kimi logoları nümunə göstərmiyorlar. Burada Shell'in də logosu var. Və bu tip logolar Pictorial logo adlanır. Dediyim ki, burada hər hansı bir şriftdən istifadə olunmur, markanın adı qeyd olunmur. Ondan savaya sadece həmin markanı təmsil edən hər hansı bir element istifadə olunur. Növbəti logo növümüz və ən son növ mücərrəd və ya abstrakt logolardır ki, bu tip logolar əslində deyərdim ki, daha müasir dövrlərdə ərsəyə gəlib. Pictorial logo növünə bənziyir, lakin burada müəyyən elementler yox, mücərrəd elementler istifadə olunur. Məyə alma və ya quş kimi elementlərin əvəzində, məsələn, həndəsi fiqurlardan istifadə olunur. Nümunələr də qoymuşam, əslində bunların heç biri belə çox da tanımış bir logo deyil. Sadəcə, və deyərdim ki, hal-hazırda günümüzdə ən az istifadə olunan logo növüdür, ən yeni olmağına baxmayaraq. Çünki əslində yeni olmağı onun hələ ki bazarda az istifadə olunmasına gətirir. Buna nümunə kimi Cube interaktiv şirkətini nümunə göstərə bilərəm. O şirkətin səhv etmirəmsə logosunda abstrakt logoydu, mücərrəd logo istifadə olunurdu. Demək olar ki, çox şirkət, burada Eleven River şirkətində abstrakt elementlər var. Bu tip logolarda şriftlərdən də istifadə etmək olar və abstrakt olaraq müəyyən elementlərdən də istifadə etmək olur. Günümüzdə dediyim kimi çox da istifadə olunan deyil, böyük şirkətlər çox istifadə etmir. Eyni zamanda flat iconlar da mücərrəd və ya abstrakt logolara uyğundur. Bu logoların ən yaxşı nümunə kimi Google Drive-ın logosunu nümunə göstərmək olar ki, o da mücərrəd logolara aiddir. Çünki həndəsə fiqurlardan istifadə olunur və s. Belə, bugünkü dərsimiz əslində bura qədər idi. Çox dediyim kimi sizi yormayacaqdım, uzun bir dərsimiz yoxdur. Bugünkü dərsimiz sadəcə logo növləri və branding ilə bağlı idi. Biz demək olar ki, dərsimizin 50%-dən çoxunu nəzəri hissəsi nəzərdə tuturam. 50%-dən çoxunu artıq yekunlaşdırmışıq. Nəzəri hissələr bundan sonra ola bilər ki, 2 həftə maksimum davam eləsin. Ondan sonra biz artıq sırf praktikaya keçəcəyik. Praktikada da biz Photoshop dərsləri ilə başlayacaq öz praktikamıza. Ümumi Photoshop proqramını öyrənəcəyik. Ondan sonra da artıq yavaş-yavaş öyrəndiyimiz bu nəzəri biliklər üzərindən işlər görməyə başlayacaq. İlk işlərimiz elə branding işi olacaq. Ona görə də brandingin əhəmiyyəti önəmlidir. Biz logo tipləri hazırlayacaq və ya müəyyən logolar üzərində artıq belə deyək, oynamalar edəcəyik. Müəyyən olan logolar üzərində dəyişikliklər edəcəyik. Yəni bu işlərdə biz öz praktiki dərslərimizi başlayacaq. Yəni ilk işimiz bizim elə branding olacaq.